إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أعمال من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Bugünkü dersimiz Mutaaba arasında olan silsile derslerimizin dördüncüsüdür. Ve bugünkü meclisimizin mövzusu Ensel suresi 24. ayenin etrafı. Şiye mezhebi bu ayeni delil getirerek iddia edirlər ki, bu ayet Allah'ın kitabı Kur'an'da siğenin halal, icazeli olmasını beyan eden bir ayedir. Ve iddia edirlər ki, Ennisa önce məhz mutaab arasında mutaanin icazeli, halal olması barasında nazil olmuş bir ayedir. Ve bu ayeni onlar daima dəlil getirirlər ta qədimdən bugünümüzəcən. Ve ilk önce bu ayeni oxuyaq ve görək ki Allah Azza ve Celle bu ayədə nə buyurur. Ucal Euzu billahi s-semi'il alimi minəşşeytanirracim Vel muhsenatu minən nisai illa ma mələkət eymanukum Kitab Allahi aleykum ve u'azalik tabtagu bi emvalikum muhsinin gayra musafihin فَمَا اسْتَمْتَعْتُمْ بِهِ مِنْهُنَّ فَآتُوهُنَّ أُجُورَهُنَّ فَرِيضَةً وَلَا جُنَاحَ عَلَيْكُمْ فِي مَا تَرَضَيْتُمْ بِهِ مِنْ بَعْدِ الْفَرِيضَةِ Sahip olduğunuz cariyeler istisna olmakla erli kadınları almak da size haram edildi. Allah'ın size buyurduğu hükmü beledi. Bunlardan bahsediyor nikah. Zinakarlığa yol vermeden evlenmeyiniz size halal edildi. Həmin kadınlardan zövq aldıqlarınızın vacib buyurulmuş mehirlerini verin. Bu ayetlerin dəlil getirdikleri əsas nöqtə budur. فَمَا اسْتَمْتَعْتُمْ بِهِ مِنْهُنَّ فَآتُوهُنَّ اُجُورَهُنَّ فَرِيضًا Yəni, evləniniz kadınlardan zövq aldıqlarınızın, yəni faydalandıqlarınızın, yəni mutua etdiyiniz kadınların, faydalandığınız kadınların vacib buyurulurlarını və bu mehir, bu ücür müəyyən edildikdən sonra öz aranızda razılaşdığınız şeyə görə sizə heç bir günah olmaz. Həqiqətən Allah bilən Təbii ki, bu ayədə bəzi nöqtələr, bəzi məqamlar var, hansı ki, o məqamlara görə rafizlər bu ayənin siğə barəsində nazil olduğunu deyə bilər. O məqamlardan birincisi budur ki, məlumdur ki, siğə ərəb dilində muta deməkdir, əl-muta. Nikahul mut'a, mut'a nikahı. Ve mut'a mənasını veren bir kəlmədir. Təmətta'a feylindəndir. Ve Allah subhanahu ve ta'ala bu ayədə də məhz həmin feyli ifadə edib. Fəməs bihi İstəmtə'a feylini istifadə edib. Fəmə istəmtə'tum bihi minhunnə fəətuhunnə ucurahunnə fəridə. Fəmə istəmtə'tum bihi minhunnə. Yəni, onlardan zövq aldıqlarınızı, faydalandıqlarınızın ücürlərini tam verin. Fəmə istəmtə'tum. İstəmtə'a feyli. İstəmtə'a, təmətta'a, mut'a. Nikahul mut'a. Yəni, siğə. Birinci məqam bu məqam.
Değil ta'a feili de muta'a ile aynı köktendi ve Allah subhanahu ve ta'ala burada da mezhemin feili istifade edir. Ve bu delildir bu ayet siğa resim nazil olub. Hemsinin ikinci məqam fəətuhunna ucurahunna fəridah. O istifadə etdiyiniz qadınların ücürlərini tam verin. Fəətuhunna ucurahunna. Deyiblər ki, Allah subhanahu ve ta'ala burada qadına veriləcək mükafatı mehir adlandırmadı. Ucra adlandırdı. Ve deyiblər ki, daimi nikahda qadına verilən mehir qadına verilir. Ve bu da dəlildir ki, bu ayə siğa barəsində nazil olub. Daimi nikah barəsində yox. Həmçinin üçüncü bir məqam deyiblər ki, Subhanahu ve Teala bu ayədə فَمَسْتَمْتَعْتُمْ بِهِ مِنْهُنَّ فَآتُوهُنَّ اُجُورَهُنَّ فَرِيضًا. Yəni o qadınlardan istifadə etdiklərinizin və o qadınlardan zövq aldığınıza görə, onlardan faydalandığınıza görə, onlardan faydalandıqlarınızın vacib buyurulmuş mehirlərini verin. Və bu cümlədən bu mənanı çıxarıblar ki, ayədən belə bir məna çıxır ki, kişi istifadə etdiyi qadına hər istifadə etdiyinə görə, yəni ona hər də faydalandığına görə ona ucur verməlidir. Allah subhanahu taala buyurur ki, o qadınlardan faydalandıqlarınızın, onlardan zövq aldıqlarınızın ücürlərini verin. Deməli, bu dəlildir ki, kişi hər dəfəsində o qadının faydalandığı da ona ücür verməlidir. Və deyə yalnız siğədə olur. Çünki kişi hər hansı bir qadın ilə mut'a nikahı bağlayanda buna görə ona ücür verir. Yəni, hər dəfə onunla bu nikahı bağlayanda, hər dəfə ona faydalandıqda buna ödəyir. Daimi nikah. Yəni, daimi nikahda kişi hər dəfə zövcəsindən faydalandıqda, o mənada ki, onunla hər dəfə cinsi əlaqədə olduqda ona üzr vermir. Yalnız evlənərkən ilk başda mehir verir və bununla da iş bitir. Amma ayədən bu məna çıxır ki, hər dəfə o qadından faydalandığımıza görə ona bu ücrü verməliyik, hansı ki bu da yalnız mut'a nikahında, yəni siğədə olur. Ona görə deyiblər ki, bu da dəlildir ki, bu ayə siğə barəsində nazil olub. Həmçinin dördüncü bir məqam deyiblər ki, bəzi sahabələr, o cümlədən Abdullah ibn Məsud və Abdullah ibn Abbas radiyallahu anhümə bu ayəni ilə əcəli müsəmmə, yəni müəyyən bir müddətə cən əlavəsi ilə oxuyublar. Yəni bəzi sahabələr bu ayəni bu şəkildə oxuyublar. Fəməstəm ta'tum bihi minhunna ilə əcəlin müsəmmə. Yəni, o qadınlardan müəyyən bir müddətəcən zövq aldıqlarınızın ücürlərini verin. Və deyiblər ki, ilə əcəlin müsəmmə açıq aydın dəlildir ki, yəni müəyyən bir müddətəcən burada söhbət daimi nikahdan yox, müvəqqəti nikahdan, yəni mutadən və ya siğədən gedir. Bu, əsas dörd məqamdır, əsas dörd nöqtədir. Hansı ki, əsas bu dörd nöqtəyə görə Cəfərlər bu ayənin siğə barəsində nazil olduğunu iddia ediblər. İnşallah bu dərsdə bu dörd şübhənin dördünə də bir-bir məhz Qur'an ayələri ilə cavab verməyə çalışacaq. Çünki Qur'an-ı Kerimin ayərini başa düşməyin və təfsir etməyin, anlamanın ən gözəl yollarından birisi Qur'an ayələrini elə Qur'an ayələri ilə anlamaqdır. Qur'an ayələrini
Qur'an ayələriyle açıqlamaqdır. Və bu da Qur'anın ən gözəl təfsir üslubudur. Amma bu dörd şübhənin cavab başlamamışdan öncə bu dörd şübhəni cavablandırmamışdan öncə bu ayə ilə əlaqəli iki önəmli məsələni qeyd etmək istəyirəm. Bu iki məsələdən birincisi ayənin nazil olma səbəbi və ikincisi də ayənin siyaq və sibaqıdır. Yəni ayədə olan cümlələrin gəliş üslubu. Ayədə olan cümlələrin ardıcıllığı. Buna deyirlər ayənin siyaqı. Amma birinci məsələyə gəldikdə isə yəni ayənin nazil olma səbəbi bu təfsir elmində bilinən və çox önəmli bir məsələdir. Və bu barədə müstəqil kitablar yazılıb. Çünki bir ayəni başa düşməyin ən gözəl yollarından birisi o ayənin nazil olma səbəbinə baxmaqdır. Baxmayaraq ki, hər hansı bir ayənin nazil olma səbəbinin xüsusiliyi, o hökmün ümumiliyinə mane olmasa da, yenə də ayənin nazil olma səbəbinin bilinməsi həmin ayəni düzgün bir şəkildə başa düşməyə birbaşa kömək edir. Və gəlin baxaq bu ayə, bu ayənin nazil olma səbəbi nədir? Yəni, görəsən bu ayə məhz mütəə barəsində nazil olub, yoxsa bu ayənin nazil olma səbəbi təmiz başqa bir şeydir. Və bu barədə İmam Müslim öz səhih əsərində həmçinin İmam Əhməd Müsnədində 1182-ci hədisdə və o cümlədən də İmam Tabari rahimahullah öz təfsirində bu ayənin nazil olma səbəbi ilə əlaqəli bu hədisi rəvayət edirlər. Deməli, Əbu Səid Əl-Xudri radiyallahu anhu rəvayət edir ki, Rasulullah sallallahu aleyhi və əlihi və səlləm Hüneyn döyüşündə qoşun hazırlayıb, o qoşunu kafir ordusunun üzərinə göndərir. Və müsəlmanlar düşmənə qalib gəldikdən sonra həmin o kafirlərin müşriklərin qadlarını əsir götürürlər. Və sonra sahabələrdən bir qismi elə cüman edir ki, ərləri müşrik olan o ərli qadınları almaqla günah qazanacaqlar. Yəni, məlumdur ki, ərli bir qadınla evlənmək haramdır. Bir qadının əri ola-ola başqa birisi ilə evlənməsi zinadır. Ərli bir qadınla nikah bağlamaq batildir. Və görəsən bu hökum cariyələrə də aiddir ya yox. O mənada ki, əgər bir döyüşdə kafir tərəfdən, düşmən ordusundan, kafir ordusundan qadınlar müsəlmanlara əsir düşürsə, aydındır ki, o qadınlar əslində ərli qadınlardır. Yəni, onların ərləri var. Və ola bilsin, ərləri sağdır. Həmin döyüşdə ölməyiblər. Öz ölkələrindədir. Və görəsən, bu cariyələr ilə evlənmək, bu cariyələrə sahib olmaq, bu cariyələri almaq da həmin ərli qadınlarla evlənmək hökmündədir ya yox? Yəni, sahabələri şübhəyə salan məsələ bu olur. Və gəlib bu barədə Rasulullah sallallahu aleyhi və əlihi və səlləmdən soruşurlar. Və onların suallarının müqabilində Allah-u Teala bu ayəni, Ən-Nisa surəsi 24-cü ayəni nazil edir. Və buyurur ki, وَالْمُحْسَنَاتُ مِنَ النِّسَاءِ اِلَّا مَا مَلَكَتْ اَيْمَانُكُمْ
fikir verin. Ərli qadınları almaq, yəni ərli qadınlarla evlənmək sizə haram edildi. Sahib olduğunuz cariyələr istisna. Sahib olduğunuz cariyələr istisnadır. Yəni cariyələr bu hökmdə deyil. Haram hökmünə girmir. Bu ayənin nazil olma səbəbidir. Və ayənin nazil olma səbəbinə baxdıqda mutənə yaxından və uzaqdan heç bir əlaqənin olmadığını görürük. Bu ayənin nazil olma səbəbi də mutə amili, siğə amili yoxdur. Bu məsələnin birinci tərəfi. Amma məsələnin ikinci və daha önəmli məsələsinə gəldikdə isə o da ayənin siyaq və sibaqıdır. Yəni ayədə olan kəlmələrin, ayədə olan cümlələrin sıralanması, o cümlələrin gəliş üslubu və o cümlələrin ardıcıllığı. Buna deyirlər ayənin siyaqı. Ayənin önü, arı, qabağı, arxası, dalı, ayədə olan cümlələrin axışı, ardıcıllığı, cümlələrin gəlmə üslubu. Buna deyirlər ayənin siyaqı. Bu çox önəmlidir. Allahın kitabını başa düşmədə bu çox önəmlidir. Burada, yəni siğə mövzusunu bir kənara qoyub 2 dəqiqəlik, 3 dəqiqəlik ayələrin siyaqı ilə əlaqəli bəzi faydalara toxunmaq istəyirəm. Hətta məsələnin nə qədər önəmli olduğunu anlaya biləsiniz deyə. Çünki məsələ çox önəmlidir. Çünki Ən-Nisa surəsi 24-cü ayənin siyaqına fikir versək, bu ayənin siğa barəsində yox, birbaşa daimi nikah arasında olduğunun şahidi olacaqsınız. Hətta sadə Quran qarısı belə, Quran-ı Kərimin tərcüməsini götürüb oxusa və bu ayədə olan cümlələrin axa, ardıcıllığına, üslubuna diqqət yetirsə, bu ayənin siğə barəsində yox, daimi nikah barəsində olduğunun şahidi olacaq. Bu siyaq məsələsi çox önəmlidir Quran ayələrini başa düşməkdə. O səbəbdən azacıq haşiyəyə çıxmaq istəyirəm. Və demək istədiyim məsələ budur ki, Quran-ı Kərimdə bir çox ayənin rafizlər tərəfindən başa düşülməməsində və həmin ayələrə səhv, batil təfsirlər verilməsində ən əsas səbəb onların ayənin siyaqına, ayədə olan cümlələrin gəliş üslubuna, əvvəlinə və axırına bağmalardır. Bilərəkdən və bilməyərəkdən. Məsələn, daima eşidirsiniz Əhl-i Sünnətə Ayşə anamız barəsində, möminlərin anası Ayşə anamız barəsində tən edərək bizə dəlil gətirirlər ki, Ayşə anamız, möminlərin anası Ayşə radiyallahu anhə, cəməl döyüşündə evindən çıxdı, hansı ki Allah subhanahu wa ta'ala Quran-ı Kərimdə buyurur ki, Vaqar nə fi buyutikunnə, evlərinizdə qərar tutun. Bəli, Allah subhanahu wa ta'ala buyurur ki, Vaqar nə fi buyutikunnə, evlərinizdə qərar tutun. Bəs ayənin davamı, fikir verin, ayənin siyaqına baxmayıblar. Vaqar nə fi buyutikunnə, evlərinizdə qərar tutun. Cahiliyyə dönəmindəki açılıb saçılmayın. Məgər Ayşə anamız cahiliyyə dönəmində açılıb saçılanlardan idi ki, bu ayəni onun üzərinə bu cür tətbiq edirsiniz? Vaqar nəfi buyutikunna evlərinizdə qərar tutun.
Bu mənadadır ki, evinizdən heç çıxmayın. Bəs Peyğəmbər sallallahu aleyhi ve sellemin sövcələri hətta Allah Resulünün vəfatından sonra həc etmirdilər, həc üçün evlərindən çıxmırdılar. Əlbəttə ki, çıxırlar. Bəs Allah subhanahu ve teala ayədə buyurur ki, وَقَرْنَ ف۪ي بُيُوتِكُنَّ Evlərinizdə qərar tutun. Bəs bu nə olacaq? Bax, məsələ budur. Ayənin siyaqına, gəliş üslubuna, əvvəlinə baxmayanda bu cür problemlər ortaya çıxır. Çünki وَقَرْنَ ف۪ي بُيُوتِكُنَّ Evlərinizdə qərar tutun. Bunu bu cür götürsən, bu cür səhv düşüncəyə gəlib çıxa bilərsən. Amma ayənin siyaqına tam baxdıqda, evlərinizdə qərar tutun. Cahiliyyə dönəmindəki kimi açılıb saçılmayın, artıq məsələ sənə bəllidir. Və bir çox ayə də belədir. Fəvaylun lil müsallin, vay o namaz qılanların halına deyib dursan, onda gərək heç kəs namaz qılmasın. Amma ayənin davamına baxsaq, vay o namaz qılanların halına kimlərin? O kəslərin ki, onlar namazlarında səhlənkardılar. Namazlarında qafildilər. Və başqa misal, dəlil gətirirlər və deyirlər ki, Allah subhanahu və teala Quran-ı Kerimdə buyurur ki, وَبْتَغُوا اِلَيْهِ الْوَسِيلَةِ Yəni, Allaha yaxınlaşmaq üçün vasitələr axtarın. Allaha yaxınlaşmaq üçün vasitə axtar, yəni, ged qəbirə, denən ki, ey əli, mənə övlad ver. Yəni, məna budur. Təbii ki, yox. Yenə də problem nədədir? Ayənin siyaqına baxmamaqda. Ayənin əvvəlinə, axırına baxmamaqda. Allah subhanahu və teala buyurur ki, Allaha yaxınlaşmaq üçün vasitələr axtarın və Allahın yolunu cihad edin. Cihad, salih əməl və ya namaz və ya insanın səbri, duası qulu Rəbbinə yaxınlaşdıracaq vasitədir. Allah subhanahu və teala buyurur ki, وَاسْتَعِينُ بِالصَّبْرِ وَالصَّلَى Allahdan səbirlə nəyə yardım diliyin. Allah subhanahu və teala buyurur ki, اِلَيْهِ يَسْحَدُ الْقَلْمُ الطَّيِّبِ Gözəl söz, pak söz, qulun zikri, şükrü, duası Allaha yüksəlir. Bəs bunu nə yüksəldir? Pir, Əli, Həsən, Hüseyin? Yox. وَلَعَمَلُ الصَّالِحُ يَرْفَعُ Və onu da salih əməllər yüksəldir. Quran ayələri belədir. Bir ayəni düzgün başa düşmək üçün o ayənin siyaqına, sibaqına baxmaq lazımdır. Həmçinin Əhsab surəsi 33-cü ayə də belədir. Əhsab surəsi 33-cü ayənin ortasından götürüblər ki, ey əhli beyt, Allah sizi təmizləmək, pak etmək istəyir və deyiblər ki, bəli, bu ayə Əli, Həsən, Hüseyin, Fatimə barəsindədir və ayə dəlildir ki, onlar məsumdur. Vallahi, ən cahil müsəlman belə, demirəm ərəbcəsində, hətta Quranın məalında, tərcüməsindən belə, həmin Əhsab surəsi 33-cü aydan qabaqki ayələri, 28, 29, 30, 31, 32, 33 və 34-cü ayəni bir yerdə oxusa, bilər ki, orada söhbət Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələrindən gedir. Bu, qısa bir hadisə idi, qırağa çıxdım. Sizə ayələrin siyaqının, yəni önünün, arxasının, ayədə olan cümlələrin ardıcıllıqlarının, o cümlələrin gəliş üslubunu, buna ərəb dilində siyaq deyirlər, bunun önəmini başa salmaq üçün. Və qayıdıram mövzuya. Ən-Nisa surəsi 24-cü ayə. Bu ayədə də həmçinin, ayənin siyaqına diqqət etsək, görərək ki, ayə açıq aydın daimi evlilik barəsindədir. Və təbii ki, Ən-Nisa surəsi 23-cü, daha doğrusu 24-cü ayəyi doğru düzgün başa düşmək üçün mütləq ondan qabaqki 23-cü və ondan sonraki 25-ci ayəni
24. ayə ilə birlikdə mütalə etmək lazımdır. Ən sadə Quran qarisi belə, yəni ən sadə, ən bəsindən desək, Quran-ı Kerimin qirayət elmindən, təzvid elmindən başı çıxan hər bir müsəlman mushafı açıb, Ən-Nisa surəsi 23, 24, 25-ci ayıya baxsa və ərəb dilindən anlayışı, azacıq anlayışı olan bir kəs bu ayələri oxusa, görər ki, 23, 24 və 25-ci ayələr bir-birindən ayrılmaz, bir-birinə bağlı və mənaları bir-birində tamamlanan üç ayədir və mütləq şəkildə bir yerdə götürülməlidir. Deməli, Allah Azza və Cəllə Ən-Nisa surəsi 23-cü ayədə müsəlman kişiyə haram olan qadın növlərindən danışır. Yəni, hansı qadınlarla, hansı növ qadınlarla evlənmək müsəlman kişiyə haramdır, o qadınlardan danışır. 23-cü ayədə. Və buyurur ki, Hurrimət aleykum ümmehətukum və bənətukum və əxəvatukum və ammətukum və xalətukum və bənətul əxi və bənətul uxti və ümmehətukum ulləti ərdağnəkum və əxəvatukum minər rəbaəti və ümmehətun səikum və rəbəibukum ulləti fi hücurikum min nisəikum ulləti dəxaltum bihin فإن لم تكونوا دخلتم بهن فلا جناح عليكم وحلائل ابنائكم الذين من أصلابكم وأن تجمعوا بين الأختين إلا ما قد سلف إن الله كان غفورا رحيما. Cə Allah buyurur ki, sizə analarınız, qızlarınız, bacılarınız, bibiləriniz, xalalarınız, qardaşlarınızın qızları, bacı qızları, sizi əmizdirən süd analarınız, süd bacılarınız və arvadlarınızın anaları, yəni qaynanalarınız və yaxınlıq etdiyiniz qadınlarınızın himayənizdə olan ögey qızları və həmçinin öz belinizdən gələn oğullarınızın arvadları, yəni gəlinləriniz ilə evlənmək və iki bacını birlikdə almaq haram idi. Və ən təcma'u beynəl uxtəyin. Həmçinin iki bacını bir yerdə almaq sizə haram edildi. Allah subhanahu wa ta'ala bu 23-cü ayədə 15-ə yaxın qadın növünü zikr edir. Hansı ki, bu qadınlarla evlənmək kişilər üçün haramdır. Və bayaqlar dediyim kimi 23-cü ayə, 24-cü ayəyə, 24-25-ci ayəyə bağlıdır. Və haram olan qadın növləri bununla bitmir. Və Allah subhanahu wa ta'ala 24-cü ayədə başqa bir növ haram olan qadını da qeyd edir. O da nədir? وَالْمُحْسَنَاتُ مِنَ النِّسَاءِ 24-cü ayədə buyurur ki, ərli qadınlarla evlənmək də sizə haram edir. Ərli qadınlarla evlənmək də sizə haram edildi. Və bundan sonra Allah subhanahu wa ta'ala haramları zikr edəndən sonra müsəlman kişiyə evlənməsi halal olan qadın növlərini zikr edir. Və məlumdur ki, bu da Quran-ı Kerimin üslubudur. Allah-u Teala bir yerdə haram olanı zikr edəndə dərhal onun müqabilində olan halalı zikr edir. Bu, Quranın üslubudur. Misal üçün, məsələni daha yaxşı anlamaq üçün, Əl-Məidə surəsi 3-cü, 4-cü və 5-ci ayələrə diqqət yetirməyimiz kifayətdir. Uca Allah buyurur ki, Əl-Məidə surəsi 3-cü ayədə, Hurrimət əleykum, sizə haram edildi. Nə? Əl-meytədu vəd-dəmu vələhmul xinziri və mə uhillə li qeyri illəhi bih.
Kan, meyyit, yani leş, buz eti, Allah'tan gayrisinin adına kesilmiş heyvanlar, وَالْمُنْخَنَقَةُ وَالْمَوْقُوذَةُ وَالْمُتَرَدِّيَةُ وَالنَّدِيحَةُ وَمَا أَكَلَ السَّبْعُ الْآيَة. Leş olan heyvanlar, başka bir heyvan tarafından öldürülmüş, boynuzlanıp öldürülmüş veya öz özüne ölmüş veya hündür bir yerden yıxılarak gebermiş. Bütün bu heyvanlar hürrimet aleykum, size haram edildi. Allah subhanahu ve teala qidada olan bu haram növləri qeyd edəndən sonra görün növbəti ayədə, dördüncü ayədə nə buyurur? يَسْأَلُونَكَ مَاذَا اُحِلَّ لَهُمْ. Səndən onlara halal olanı soruşurlar. Haram məlum oldu, bəs halal nədir? Və beşinci ayədə Uca Allah buyurur ki, اَلْيَوْمَا اُحِلَّ لَكُمُ الطَّيِّبَدِ. Bugün sizə pak olan şeylər halal edildi. وَتَعَامُ الَّذ۪ينَ اُوتُ الْكِتَابَ حِلُّ لَكُمْ وَتَعَامُكُمْ حِلُّ لَهُمْ. Kitab əhlinin qidası, yeməkləri isə və sinkilər də onlara halaldır. Yəni bu Qur'anın üslubudur. Və biz bu üslubu Ənisa surəsi 23-24-25-ci ayədə də görürük. Allah subhanahu ve teala 23 və 24-cü ayədə müsəlman kişiyə evlənməsi haram olan qadın növlərini açıqlayandan sonra ve uhilla lakum ma vara zalikum. Bundan başqaları ilə evlənmək isə sizə halal edildi. Belə buyurur. Haramdan sonra halal olanı bəyan edir. Və burada önəmli nöqtə nədir? Əsas məsələyə gəlirik. Allah subhanahu ve teala haram olan qadın növlərini bəyan edəndən sonra sual ortaya çıxır ki, bəs bunlardan başqa kişilər üçün halal olan qadın növləri hansılardır? Və keçən dərslərdə də dediyim kimi, əhl-i sünnətə görə müsəlman kişiyə evlənməsi halal olan iki növ qadın var. Zövcə və cariyə. Şiyə məzhəbinə görə isə bu qadınların növü üçdür. Zövcə, cariyə və əl-məratul müstəcirə. İcariyə götürülmüş qadın, yəni zixə qadın. Əhl-i sünnətə görə bu qadınların növü ikidir, şiyə məzhəbinə görə isə üç. Və indi görək, Allah subhanahu ve teala neçə növ qadını müsəlman kişi üçün halal hesab edir. Halal olduğunu bəyan edir. Buyurur ki, var muhsənatu minən isə. Ərli qadınlarla evlənmək də sizə haram edildi. İllə mə mələkət əymənukum. Sahib olduğunuz cariyələr istisnadır. Deməli, sahib olduğunuz cariyələr bundan istisnadır. Cariyələr müsəlman kişinin evlənə biləcəyi halal olan qadın növlərindən birincisidir. Cariyə. Və sonra və uhillə ləkum mə vəra əzəlikum ən təbtəğu bi əmvalikum muhsinina qayra müsafihin. Və bundan başqaları ilə öz malınızdan xərcləyərək mehirlərini verərək nikah etməklə zinakarlığa yol vermədən evlənməyiniz də sizə halal edildi. Təbii ki, burada söhbət daimi nikahda müsəlman kişinin evlənəcəyi qadından gedir. Və sonra Allah subhanahu taala buyurur ki, فَمَسْتَمْتَعْتُمْ بِهِ مِنْهُنَّ onlardan, o qadınlardan, evləndiyiniz o qadınlardan zövq aldığınıza görə فَآتُوهُنَّ اُجُورَهُنَّ فَرِيضًا onların ücürlərini, vacib buyurulmuş ücürlərini tam verin, mehirlərini. Təbii ki, bu ayədə söhbət daimi nikahda olan zövcədəndir. Nə üçün? Birincisi, ona görə ki, əgər bu ayədə
Müslüman kişiye halal olan kadın növü olarak cariye ve sihe kadını gösterilirse, bəs onda zövcə hardadır? Çünkü sihe kadını keçen dəstlərdə de dediğim kimi ve birazdan da bu meseleyi toxunacağım, ne zövcə sayılır, ne de ki cariye. Ve en önemli nöqtə nədir? 25. ayənin əvvəli. Fərz edək ki, 24. ayədən bizə heç nə bəlli olmadı. Allah subhanahu ve teala dedi ki, sahib olduğunuz cariyələr istisnadır. Həmçinin bundan başqaları ilə də evlənmək, malınızdan xərcləyərək, fikir verin, malınızdan xərcləyərək, nikah etmişlə, zinakarlığa yolmadan evlənməyiniz sizə halal edildi. Yəni Allah subhanahu ve teala burada maddiyyatdan danışır. Və ayənin davamı gücləndirir, mənanı daha da gücləndirir. Fəətuhunna ucurahunna fəridah. Onların vacib buyurulmuş mehirlərini verin. Allah subhanahu ve teala burada maddiyyatdan danışır. Ve fərz edək ki, burada qadının hansı növ qadın olduğu ortaya çıxadı. Daimi nikahdaki zövcə, yoxsa siğədəki icarəyə götürülmüş qadın. Amma 25. ayə bunu açıqlayır. Allah subhanahu ve teala buyurur ki, وَمَنْ لَمْ يَسْتَطِعْ مِنْكُمْ طَوْلًا أَنْ يَنْكِحَ الْمُحْسَنَاتِ الْمُؤْمِنَاتِ فَمِمَّا مَلَكَتْ أَيْمَانُكُمْ مِنْ فَتَيَاتِكُمُ الْمُؤْمِنَاتِ. Sizlerden herkes maddi imkanı olmadığına göre azad, mümin kadınlarla evlenebilmirse, fikir verin, sizlerden herkes maddi imkanı olmadığına göre azad, mümin kadınlarla evlenebilmirse, onda sahip olduğu mümin cariyelerden alsın. Mesele bitti. 25. ayə sənə açıqladı ki, 24. ayədə söhbət nədən gedir? 24. ayədə Allah subhanahu ve teala deyir ki, cariyələr istisna, cariyələrlə evlənə bilərsən və sonra öz malınla nikah etməklə zinakarlığa yol vermədən evlənməyiniz də sizə halaldır. İndi görək bu qadın kimdir? 25. ayədə Allah subhanahu teala deyir, sizlərdən hər kəs maddi imkanı olmadığına görə azad mömin qadınlarla evlənə bilmirsə, onda sahib olduğu mömin cariyələrdən alsın. Cariyə və zövcə. Çünki 24. ayədə Allah subhanahu ve teala fəətuhunna ucurahunna fəridah, onların vacib buyurulmuş mehirlərini verin deyir. Mehirlərini verin. 24. ayədə evlənəcəyimiz zövcə ilə olan nikahda maddiyyatdan danışır Allah subhanahu ve teala. 24. ayədə evlənəcəyimiz zövcəyə verəcəyimiz maddiyyatdan danışır. Onların vacib buyurulmuş mehirlərini verin. 25. ayə diqqət yetirin. Hər kimin azad mümin qadınlarla evlənməyə belə bir maddi imkanı olmasa, onda cariyə ilə kifayətlənsin. Və salam. Məsələ gün kimi aydındır. Əgər mut'a halal olsaydı, siğə halal olsaydı və bu ayədə söhbət siğədən geçsəydi, Allahu Teala evlənmə maddi imkanı olmayanlar üçün nə üçün siğəni təklif etmədi, gedib siğə etsinlər demədi, cariyələrlə kifayətlənsinlər dedi.
Yəni ayı açıq aydı. Daimi nikahda evlənəcəyimiz zövcələr barəsindədir. Çünki Allah Subhanahu ve Taala En-Nisa surəsi 24-cü ayədə həmin bu zövcə ilə evlənərkən xərcləyəcəyimiz, verəcəyimiz mehirdən və maddiyyətdən danışır. 25-ci ayədə deyir ki, birdən belə bir maddi imkana sahib olmasan, onda cariyə ilə kifayətlən. Məgər siğədə belə də böyük bir maddiyyata ehtiyac var? Təbii ki, yox. Fikir verin, Allah Subhanahu ve Teala En-Nisa surası 24-cü və 25-ci ayədə də yenə də müsəlman kişiyə halal olan qadın növü olaraq iki növü qeyd edir. Zövcə və cariyə. Necə ki, başqa ayələrdə qeyd etdiyi kimi. Hansı ki, o ayələri zikr etmirəm, o ayələrlə tanış olmaq istəyən ən birinci dərsimizi, siğənin haram olduğunun Quranla ispatı, bu adlı olan bu silsilə dərslərimizin birinci dərsini dinləsin. Və bayaqları qeyd etdiyim kimi, şübhəsiz ki, siğə qadını da nə zövcə sayılır, nə də ki cariyə. O yalnız və yalnız icraya götürülmüş anlamına gələn müstəcra, imraatun müstəcra adlanır. Çünki həmin qadına nə talaq verilir, nə də ki miras. Necə ki, Rafizlərin öz kitablarında Muhammed Yaqub Əl-Küleyni Kitabul Kafidə, Əl-Furu'ul Kafidə 2-ci cild 43-cü səhifədə Həmsin Hurrul Amili Vəsailu Şiədə 14-cü cild 446-cı səhifədə İmam Cafərin belə dediyini nəql edirlər. İmam Cafərdən siğat qadını barədə soruşanda ona deyəndə ki, ona sual veriləndə ki, siğə qadını dörddən, yəni o zövcədən sayılır, İmam Cafer deyir ki, o dörddən sayılmaz. Çünki ona nə talaq verilir, nə də ki miras. O yalnız müstəcradır, icarəyə götürülmüş qadı. Həmsinin biharul əmvarda, mən lə yəxduruhul fəqihdə, Biharul Ənvar 100-cü cild 109-cu səhifə. Mən lə yəxduruhul fəqih 2-ci cild 149-cu səhifədə İmam Cafərdən soruşurlar ki, siğə qadını 4-dən sayılır. İmam deyir ki, xeyr, heç 70-dən də sayılmır. Başqa rəvayətdə gəlir ki, onlardan mini ilə evlənsən də yenə də o müstəcradır. Yəni icarəyə götürülmüş qadın. Və təbii ki, qeyd elədiyim mənbələr Cəfəri məzhəbinin, rafizilərin ən etibarlı hədis mənbələridir. Amma rafizilərin bu ayə ilə əlaqəli dəlil olaraq irəli sürdükləri 4 məqama gəldikdə isə hansı ki o 4 məqamı dərsin əvvində qeyd etdik. İnşallah o 4-ünü bu 4 şübhəni Allahın izni ilə gələn növbəti dərsdə cavablandıracam və inşallah Allahın izni ilə görəcəksiniz ki, bu ayənin yəni siğə ilə heç bir əlaqəsi yoxdur və bunun şahidi olacaqsınız ki, rafizlərin əhl-i sünnətə qarşı istər Qurandan və istər sünnətdən və istərsə də əqli yöndən gətirdikləri dəlillərin hamısı boş və şübhələr də hörçək
torundan da zayıf, şüphelerdi. Ve doğrusunu Allah bilir. Dua edirəm ki Allah Subhanahu ve Teala bu derslerimizi hidayette olan Müslüman kardeşlerimin hidayette sabit kalmaları için ve zalalette olan insanların da hidayete gelmeleri için vesile etsin. Dua edirəm ki Allah Subhanahu ve Teala bu derslerimizi bizim dinimiz, imanımız, əxlaqımız, mənəviyyatımız dünya ve ahiretimiz için faydalı etsin. Subhanakallahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve etubu ileyk. İhlasla.com saytı tarafından təqdim olundu.